Azərbaycan televiziyası hədəf verilişinin növbəti buraxılışında cəbhə bölgəsinin ən qaydar nöqtələrindən olan Füzuli rayonuna canlı bağlanaraq Azərbaycan-Ermənistan sərhədindəki hadisələr və ordumuzun döyüş ruhu haqqında müzakirələri təqdim edib. Canlı yayın vaxtı atəş səsləri eşidilib, elektrik təchizatında fasilə yaranıb. Buna baxmayaraq veriliş davam edib. Azərbaycan televiziyasının hədəf proqramının axşam saatlarında yayımlanan buraxılışında birbaşa bağlantı zamanı problem olmasa da canlı yayımın gedişində ərazidə elektrik verilişində məhdudiyyət yaranıb. Lakin bu tez bir zamanda aradan qaldırılaraq yayım bərpa edilib. Bizi işıqlandırdılar və yenidən işıqlar yandı. Allah gözlərinizi görsün. Bu da Azərbaycanın gücü. Bax, budur birlik, budur həmrəylik. Verilişdə qonaqlar tərəfindən silahlı qüvvələrimizin hərbi texniki təchizat səviyyəsi, nizam intizamı, döyüş ruhunun kifayət qədər yüksək olması qeyd edilib. Döyüşlər nəticəsində düşmən canlı qüvvəsini və texnikasını itirir. Buna baxmayaraq, gündüz saatlarında olduğu kimi, elə proqramın yayın vaxtı da atəş səsləri eşidilib. Siz dəfələrlə heç nə olmaz, normal. Hadisə yerindən canlı bağlantılar, işğaldan azad olunan torpaqlarımızdan verilişlərin təqdim edilməsi son dövrdə Azərbaycan televiziyasına məxsus ənənədir. Bunun davamı olaraq, ötən gün Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatı nəticəsində azad edilən Talış kəndi ətrafındakı yüksəkliklərdən kütləvi informasiya vasitələri arasında ilk dəfə Azərbaycan televiziyası görüntülər təqdim edib. ASTV-nin işindən danışmaq istəyirəm. ASTV-nin bugünə qədər görünmədiyi səviyyədə yüksək işindən danışmaq lazımdır. İctimai televiziya və digərləri çox-çox yüksək səviyyədə. Son iki gündə döyüşlər nəticəsində ərazilərin azad olunması hər kəsdə ruh yüksəliyi yaradıb və işğaldan azad etdiyimiz mövqələrdən Dağlıq Qarabağa nəzarət etmək imkanlarımız genişlənib. Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatla əlaqədar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin aparatına, yerli idarə, şöbə və bölmələrinə könüllü olaraq cəbhə bölgəsinə gedərək döyüşmək və lazımi kömək göstərmək istəyən vətəndaşlarımız tərəfindən çoxsaylı müraciətlər daxil olur. Bizim isə arzumuz odur ki, uşaqdan böyüyə ürəyi həmişə vətən sevgisi ilə döyünən və bu günlərdə qələbə xəbərini eşitmək arzusunda olan hər bir azərbaycanlıya bu xəbəri elə Azərbaycan televiziyası olaraq çatdıraq. Samir Oruç, Orxan Qasımlı, Xəbərlər.